zafaran seperim. Kereviz tohum səpirəm.
get side size now? Buradan çıktı bir. Çıktı buradan be. Ay, bir mutlu. Thank you.
만 kağıt verin lütfen. Salam dostlar, hoş gördük hər birinizi. Bugünlərin tərəvəzli ləvəngi hazırlayırıq, özümə məxsus. Bütün rəngli biberlərdən, bir dəkin acı biber maşından keçiririk. Toyuq filesini maşından keçiririk. Həm keçiririk. İçərisinə bir xörək qaşığı gavalı turşusu, kəklik otu tökürəm, duz əlavə edirəm. Pul biber əlavə edirəm.
Qara istiot əlavə edirəm. Bunları qarışdırıram. Hazırladığımız tərəvəzli içliyi toyuğun içərisinə doldururuq. Üzərinə sarı köy, duz, istiyot vururuq. Üzərinə biraz duru yağ gəzdiririk. Bellissimo. İndi də Azərbaycan lavaşı hazırlayırıq. Undu, duzdu, sudu. Thank you.
əgər ürəyiniz yuxa istəyirsə də, evdə sac yoxdursa da, evdə olan bütün qazanlardan istifadə eləmək olar. Əgər elə bir siniz yoxsa da, elə balacasını da qoya bilərsiniz. Thank you.
edilmez olur. Bina evində yaşayan xanımlarımız üçün bu çox əla fikirdir. Qazanı burada da tərs çeviririk.
Bellissimo.